Ürək müalicəsində süni zəkanın metodları. Yeni elmi araşdırma süni intellektin ürək damar xəstəliklərinin müalicəsində dərman seçimini köklü şəkildə dəyişə biləcəyini göstərir. London İmperial Kollecinin alimləri ürəyin fəaliyyətini əks etdirən detallı görüntüləri geniş tibbi məlumat bazaları ilə birləşdirən Cardio-KG adlı geniş intellekt aləti hazırlayıb. Texnologiya konkret ürək xəstəlikləri ilə əlaqəli genləri müəyyənləşdirməyə və uyğun dərmanların daha sürətli aşkar edilməsinə imkan verir. Tədqiqat Böyük Britaniyanın biobank layihəsində daxil olan minlərlə insanın ürək görüntülərinə əsaslanır. Araşdırmada arterial fibrilyasiya, ürək çatışmazlığı və infarkt keçirmiş pasientlərlə yanaşı sağlam könüllülərin məlumatları da istifadə olunub. Alimlərin sözlərinə görə bu yanaşma konkret xəstənin ürək funksiyasına uyğun olaraq dəqiq müalicə planı qurmağa şərait yaradır. Süni intellekt modeli revmatoid artritin müalicəsində istifadə olunan metotrexatın ürək çatışmazlığı olan xəstələr üçün faydalı ola biləcəyini, şəkərli diabetdə tətbiq edilən gliptin qrup dərmanları isə arterial fibrilyasiya zamanı təsir göstərə biləcəyini müəyyən edib. Analizlər bəzi hallarda kofeinin qoruyucu təsirini də göstərsə də, mütəxəssislər bunun qida vərdişlərinin dəyişdirilməsi üçün əsas olmadığını vurğulayır.